olmaz. Belə bitkilərə toxunduqdan sonra əlləri mütləq yumaq lazımdır. Hətta bəzi bitkilərin şirəsi dəridən qana keçərək zəhərlənmələrə də səbəb ola bilər. Respublikamızda dərman hazırlamaq məqsədi ilə it burunu meyvələri, birə otu, kəklik otu, qara qınıq, boy mataran, yemişənin çiçək və meyvələri, palıd qabığı və sarə toplanaraq müalicə məqsədi üçün də istifadə edilir.